yollar arzulayır. Salam. Axırda sən bu evi yandıracaqsan. Buna ev deməyə hələ sənin dilin də gəlir. Naşükürlük eləmə. Elələri var ki, buna da həsrətdir. Hamısı birdən gəlib. Qaz pulu, ev pulu, işıq pulu. Keçən ay işığı kəsmişdilər. Mən də getdim təzədən birləşdirdim. Bu tülkü deyəsən mənim pəncərəmi güdür gecələr. Yenə kəsdi. Mən də təzədən birləşdirdim. Pəncərələri də qara rənglə boyadım. Görüm indi necə biləcək. Orada sənə yemək etmişəm. Nə gətirmişsən? Xoşu gəlir. Formasız formalar nömrə 29. Amma hələ tamamlamamışam. Yarımçıq da geştalt hiss olunur. Nə? Geştalt, forma, obraz. Əsl sənət əsəri hər şeydən əvvəl ruhla bağlıdır. Nə vaxtsa bu tablonu izləyən adamın heç ağlına da gəlməyəcək ki, əsərin müəllifi qarının pomidor çörəyi ilə doldurub. Geştalt. Forma. Obraz. İşığı kəsir. Bunlara deyən lazımdır ki, ay bədbəxtlər, mən belə işlərə qarışmamalıyam. Məni gərək bütün bəşəriyyət qorusun. Şərait yarasın. Görəsən mənim işlərimi. Nə vaxt heç olmasa başında bircə damcı ağlı olan bir adam görəcək. Səni nəzərdə tutmuram, Ayılqar. Bax, sənin sənətin sözdür. Amma söz deyilir, uçub gedir, qalmır. Əgər sən nə vaxtsa öz şeirlərindən ibarət kitab çap eləyə bilsən, imkanın olsa, ola bilsin ki, gələcəkdə həmin kitab kiminsə əlinə düşdü. Bəlkə də xoşuna gəldi. Ola da bilər ki, heç xoşuna gəlmədi. Mən... Bilirəm, İlqar, bilirəm. Sən hərdən elə də pis yazmırsan. Amma məsələ bunda deyil. Bax, sən bütün ömrün boyu öz şiirlərindən ibarət kitab çap eləməyə heç pulun olmaya da bilər. Amma mənim işim tamam başqadır. Mənim əsərlərim göz qabağındadır, söz kimi uçub getmir. Bu boyda dünyanın rəssamlıq tarixində bəlkə 3 nəfərin adı əbədi qala bilər. Picasso, Ro və mən. Çox istedadlıyam, İlqar.
yetmez artık. Herden bana elə gəlir ki, bu boyda istedad insanı dəli eləyə bilər. Yenə ışığı kəsdi. Kamil Qələndərli. Cənab Qələndərli, mən təsviri sənət elmləri doktoru Elmaram. Sizin üçün nə qədər ağla sığmaz olsa da, mən eramızın 2487-ci ilindən sizə salam gətirmişəm. Siz işıq dairəsindən gəlmişsiniz? Yox. Mən gələcəkdən gəlmişəm. Gələcəkdən? Mən başa düşürəm. Sizin üçün buna inanmaq çox çətindir. Mən deyəsən zəhərlənmişəm. Məni qara basır. Sən də görürsən onu. Özünüzə ələ alın, cənab Qələndərli. Bizim dövrümüzdə zamanda səyahət fantastika deyil. Zamanda səyahət? Bəli. Sizin dövrünüzdə? Bəli. Bu zaman maşınıdır? Aha, xrana kamera. Bunu siz icad eləmişsiniz? Yox, yox, yox. Skindrom və xrana kamera Antuanetta Ingber tərəfindən sizin əsrdən sonra icad olunub. Nəysə, bu barədə çox danışmağa dəyməz, çünki mənim cəmi yarım saatlıq vaxtım var. Yarım saat? Bəli. Skindrom cəmi yarım saatlıq qurulub. Skindrom zamanı tənzimləyən bir qurğudur. Xrana kamera o qədər enerji tələb eləyir ki, onu hər 50 ildən bir işə salırlar. Ondan istifadə haqqı sizin dövrünüzdəki o Nobel mükafatı kimi təltif olunur. Bizim tənzimləyici şura hər 50 ildən bir elm adamlarından birini, yəni, belə deyək, ən layiqlisini bu mükafatla təltif eləyir. Əvvəllər yalnız tarixçilər bu qurğudan istifadə eləyirdilər. Məsələn, Troya müharibəsinə, Çin səddinin dağılılmasına, 1-ci, 2-ci, 3-cü dünya müharibəsinə səyahət üçün. Sonralar digər sənət sahiblərinə də bu qurğudan istifadə eləməyə imkan yaratdılar. Bağışlayın, bəs siz hansı sahədə çalışırsınız? Təsviri sənət, rəssamlıq. Rəssamlıq? Bəli. İcazə verin, özümü bir daha təqdim edeyim. Doktor Elmar, Kamil Qələndərli İrsini Araşdırmalar Mərkəzinin direktoru. Mənim İrsini, mən məşhur ha. Məşhursuz nədir? Siz məşhurluqdan da ucadasız. Yəni, bu dərəcədə? Siz elə bir dahisiz ki, gələcək təsviri sənət öz başlanğıcını məhz sizdən götürür. Son 4 əsrdə arxitektura sizin kompozisiyalar və rəng qammalarınıza əsaslanır. Gələcəyin şəhərlərinin görünüşü, yaşadığımız evlərin içi, hətta geydiyimiz paltarlar. Məhz buna görə biz sizə minnətdarıq. Mənə? Əlbəttə. Tarixdə yaradıcılığı ilə bu qədər böyük sahəni əhatə edən ikinci bir şəxs yoxdur. Mən heç bilmirəm, sizi kimlə müqayisə eləmək olar? Bəlkə Rembrandt. Leonardo da Vinci? Yox, onların heç biri sizinlə müqayisəyə gələ bilməz. Çünki onlarda bu qədər universallıq, bu qədər kosmik miqyas yoxdur. Ədəbiyyatda bəlkə də sizi Shakespeare-lə müqayisə... Amma yox. Yox. O da sizlə müqayisə gəlməz dərəcədə çox kiçikdir. İnanın mənə.
Bağışlayın. Bəli. Siz təsadüfən orada şair İlqar Dalğın haqqında bir şey bilmirsiniz. Bu sizsiniz? Hə. Mənim. Yox, eşitməmişəm. Bilirsiniz, mənim sahəm rəssamlıqdır. Bəlkə də sizin dövrün kiçik şairləri barədə bizim mütəxəssislər yaxşı bilir, amma mən bilmirəm. Üzr istəyirəm sizdən. Aydın, aydın. Kamil Qələndərli. Mən gözlərimə inana bilmirəm ki, sizi görürəm. Təəssüf ki, mənim vaxtım çox azdır. Sizlə ünsiyyətdə olmaq mənim üçün ağla sığmaz dərəcədə xoş olsa da, sizdən kiçik bir xahişim var. Əlbəttə, buyurun. Mən sizin son əsərinizi görmək istəyirəm. Hələ tamamlanmamış, rəngi qurumamış əsər. Əlbəttə. Buyurun. Formasız formalar, nömrə 29. Mən çox üzr istəyirəm, mənə bağışlayın. Amma bu sizin əsəriniz deyil. Necə yəni? Formasız formalar, nömrə 29. Sizə tanış gəlmir məyər? Qətiyyən. Mən bunu tanımıram. Yaxşı ki, tanımıram. Sizə daha sonra bir əsər yoxdur, başqa. Aha, yaxşı. Bir dəqiqə. Formasız formalar, nömrə 22. Ən yaxşı əsərlərindən biridir. Elə bil ki, kimsə çirkli fırçanı kətana silib. Ha, düzdür. Bu mənim texnikamdır. Çirk üzərində ləkə. Yaxşı, başqası da var. Formasız formalar, nömrə... Xahiş edirəm, gəlin bu formasızlıqdan uzaqlaşaq. Mənə bol rəngli bir şey göstərin, xahiş edirəm sizdən. Təəssüflər olsun ki, mən uzun müddətdir bol rəngli tablo yarada bilmirəm. Amma köhnədən biri qalmalıdır. Bir dəqiqə. Buyurun. Əlvan rəsimlərimdən biri. Bol rəng. Mənə məlum olan şedevrlərə doğru getdiyiniz yolu təsəvvür eləyə bilmirəm. Heç olmasa bir iz, bir əlamət olsaydı... Cənablar, mən sizə bir şey göstərmək istəyirəm. Kamil Qələndərli, əsərlərinin tam külliyyatı. Kamil Qələndərli, Miri Kordo. Siz belə əsər deyirsiniz? Demək istəyirsiniz ki, sizin belə əsərləriniz var? Əsərlər yox, əsər. Bir dənə. Keçən ay eksperiment kimi bir dənəsini çəkdim. Xoşuma gəlmədi. Qonşuya bağışladım. Baxmaq istəyirsiniz? Əlbəttə. Şey, iki mərtə başaq. Evdə yoxdur. Qovumları ilə gedim, kəndə. Heyf. Nəysə. Vaxtımız demək olar ki, qutarır. Uçaq 12 dəqiqə qalıb. Axı, onda çarı məndə var. Öz evdə olmayanda pişiyinə həmişə mən baxıram. Gedin bu dəqiqə gətirim. Amma xahiş edirəm, biraz tez olun. Vaxtımız demək olar ki, qutarır. Bu dəqiqə, bu dəqiqə. Uçaq 11 dəqiqə qalıb. Təşəkkür edirəm. Buyurun. Sözün düzü, mən onu belə təsəvvür eləmirdim. Hə, burada haqlısınız.
Söz yok ki zaman her şeyi hamarlıyor. Dahiler etrafında romantik aura yaradır. Neyse ben bu arada danışmak istemiyorum Cenab. İlgar, İlgar Dalgın. Cenab İlgar Dalgın. O sizin dostunuzdu. Dost deyende ki ben onun sohbetiyle değil yiyeceğini adamım. Saat 3'e 4'te kalır. Selam. Vakt bitti. Ben korkuyorum ki hemşerim burada kalam. Gel. Teşekkür ederim. Çok sağ olun. Git. Kronokameraya dahil olun. Kronokameraya dahil olun. Kronokameraya dahil olun. Gelecekte sehv olduğunu başa düşür. Sizin de onun seçilerler. Onu da kaytararlar. Yok. Skindroma daxil olan her bir kez məsuliyyatı özü taşıdığı barədə iltizam verir. Əziyyət çox çıxılmazdı. Benim için de Kamil Qələndərli üçün də. Ona görə narahat deyiləm. Hər halda orada onun halı burdakindən yaxşı olacaq. Onu orada böyük hörmətlə qarşılayacaqlar. Hə. Ömrünün sonuna kadar da hamudan ehtiram görecek. Onun ömrüne o kadar da çok vaxt kalmıyor. Cəmi 2 il. Ne danışırsınız? Belə cavan yaşında. Bu barədə məlumat yoxdur. Məlum olan yalnız tarixdir. Ölümün səbəbləri barədə heç bir aydınlıq gətirilmir. Mən neyəcəm? Mən necə yaşayacağım? Məncə Kamil Qələndərli sizin yerinizdə tutmaqla öz yerini sizə verib getdi. Düzdür, bura sizin öyrəşdiyiniz mühit deyil. Amma seçim yoxdur. Bu heç nədən yaxşıdır. Məncə siz deyirdiniz ki, rəsim çəkməyi bacarırsınız. Yox, mən orta bab rəssamam. Mənim sənətim Kamil Qələndərlinin təbiqatıdır. Doktor Elmar, məncə siz satılıb sizin tələbatınızı ödəyə bilən, gündəlik xərcinizi ödəyə bilən rəsim çəkə bilərsiniz. Deməli, acından ölməmək üçün mən yaşamaq uğrunda mübarizə aparmalıyam. Amma ömrünüzü yaradıcılığının tədqiqatına həsr elədiniz, Kamil Qələndərli də məhz bu cür yaşayırdı. Bircə fərq var idi. Onun çəkdiyi rəsimləri heç kim almırdı. Amma o çəkdiklərinin altında öz adını yazırdı. Mən tarixi təhrif elədim. Amma zamanı araşdırmalar mərkəzi bunun mümkün olmadığını söyləyirdi. Başa düşmədim. Necə yəni? Onların dediyinə görə tarixi dəyişmək mümkün deyil. Yalnız xronologiya pozula bilər. Nəyinsə vaxtı dəyişə bilər. Yəni, əgər Kamil Qələndərli mənim dövrümə gəlib çıxmış, tabloları çəkməmiş, gələcəyə getdisə, o geri qayıdıb mütləq tarixi missiyasını yerinə yetirməlidir. Bu rəsimləri çəkməlidir və bunu mütləq Kamil Qələndərli çəkməlidir. Zaman alimləri belə iddia edir. Deməli, hələ şans var. Yox. Yox.
Kronokameranı tez işe salmak məqsədi uygun değil. Ama eğer bu tarih için lazımdısa... Bilmiyorum. Doktor Elmar. Doktor Elmar. Havalar yaman soyuqdu. Ne vaxt bitirmişsiniz? Bugün səhər. Ama istediğim kimi yaxşı alınmayıb. Ne danışırsınız? Çok güzeldi. Bu ışık, bu renkler fantastikadır. Yaxşı, yaxşı, şişirtmeyin. Yok, yok, düz sözümdür. Evvel şeşillerin her ikisi satılıb. Dediğiniz renkleri de almışam. Bu da pul. Deyirsiniz pis değil ha? Çok güzel. Deniz kenarına çıkmıştım. Bu fikirler beni hiç rahat bırakmır. Ne gece ne de gündüz. Alimlerin mülahizeleri səhv çıxdı. Bu zamanda Kamil Qələndərlinin ölümünden yarım il geçir. Ama hiç ne değişmedi. Bak, siz özünüz deyirdiniz ki, xronoloji pozula bilər. Bilmirəm, mənim bu fikirlərdən başım ağrıyır. Dincəlin. Mənə də mətbəyə sarıblar. Təzə kitab çap olunacaq. Gələcəkdə heç kimə məlum olmayan bir kitab. Gələndə sizə bir şey almaq lazımdır. Aha. Gələndə sizə bir şey almaq lazımdır. Yox, sağ olun. Mən biraz işləmək istəyirəm. Salamat qalın.